Allah Subhanahu taala Kur'an-ı Kerim'də deyir. Hansı ki bu ayə niyə nazil oldu? Müşriklər Peygamber sallallahu aleyhi ve sellemə sürmüş sümükləri göstərdilər. Və dedilər ki, çürümüş sümükləri kimdir axı dirildən? İstihza ilə. Allah subhanahu taala da deyir ki, onlar ilk yaradılışı unudaraq, utanmadan sənə belə bir misal çəkdilər. Gör Allah subhanahu taala hardan misal gətirir. Müşriklər sual veriblər ki, çürümüş sümükləri kimdir axı dirildən? Allah subhanahu taala cavab vermir. Deyir ki, onlar ilk xilqəti unutdular və utanmadan belə bir misal çəkdilər. Çünki ilk xilqəti, məsələn, insanın nədən yarandığını xatırlayan insan belə bir sual verə bilməz. Aciz olar insan belə bir sual versə. Yəni, bu mümkün deyil. Yəni, belə bir sual verən insana dinən ki, qayıt başlanğıc var. Nədən yaranmışsan? 5-6 saniyə o məsələdə saxlı onu. Və sonra qayıtar həmin suala. Dinə indi suala eşidirəm, ver. Görsən, həmin sualı verə biləcək o. Allah subhan həmin şeyi deyir. Deyir, ilk xilqəti unut. Çünki insan ilk yaradılışını unutmasa, belə bir sual verə bilməz. Yəni, ağıl bu necə qəbul edir ki? Bir nütfədən bu cür məxluq xəlq olubsa, bir nütfədən bu cür varlığı əmələ gətirən Allah onu yəni yaratmaqdan acizdir, diriltməkdən acizdir. Və Allah subhanətlə deyir, ilk xilqəti unudaraq, utanmayaraq misal çəkdilər ki, çürmüş sümükləri kimdir axı dirildən? Onları ilk dəfə nədən, nütfədən, kim yaratmışsa o da dirildər.